Salam əziz izləyicilərimiz, gözəl bir evimiz çıxıb satışa. Evimiz yerləşir Xəzər rayonu Binə qəsəbəsində, Hövsana gedən yolda, asfalta 100 metr. Evimizin həyətinə belə rahatlıqla 2-3 maşın yerləşir. Gördüyünüz kimi evimiz kürsülüdür. Evimiz 3 otaqdan ibarətdir. Evimiz koridor sistemidir. Gördüyünüz kimi bu koridorudur. Beləncə sağda bir dənə geniş mətbəxidir, əziz izləyicilərimiz. Bu sanitar və sanitar qovşağı. Bu bir yataq otağıdır. Bu ikinci yataq otağı. Gördüyünüz kimi otaqlar hamısı genişdir. Pəncərələr hamısı öz həyətinə baxır. Bu da evimizin qonaq otağıdır. Evimizin bir dənə plintusları qalıb, o da vurulacaq. Patoloq nə qədər fiqurla işləyib. Evimizin start qiyməti satışa çıxıb 45 min manat, real alıcıya gözəl bir endirim olacaq. Kimə maraqlıdır, səhifədəki nömrə ilə əlaqə saxlasın.